Bir dakika bana Senaf Mayorumuz zengi değil Ferit Bey. Alo. Selam. Ferit Bey link atayım mı size? Özür dilerim. Benim hazırda olduğum yere imkan vermiyorum. Ben size tanıdım. Ha, buyurun. İzazı verin bazı fikirleri. Salamlarım size izleyicileri. Aleyküm. Kurban Bey, demeli, Azərbaycan Respublikasının Xüsusi Dövlət Mühafizə Xidmətinin rəhbəri Geral Bakır demeli, Vahid Axındovdu. Azərbaycan Respublikası Prezidentinin təhlükəsizlik xidməti rəhbəri isə Bəli Rəyibovdu. Deməli, Müdafiə Nazirliyində internet rabitəliyin təhlükəsizliyinə və deməli, davamlığına Xüsusi Dövlət Mühafizə Xidməti nəzarət edir. Deməli, Hilal Nəcəbov əslində bu fikirlərlə daha çox deməli, Nəcməddin Sadıqovun rəhbəri ilə Mərkəzi Komanda Məntəqəsi keçirmiş iclasların deməli, təhlükəsizliyinin Xüsusi Dövlət Mühafizə Xidməti tərəfindən nəzarət edildiyini mənə gəlir. Deməyə çalışırdı. Amma ümumiyyətlə mən açıq deyim. Hilal Nəcəfov özünə aid olmayan məsələləri deyib. Hansı ki tam məxfi məlumatlardır. Dövlət sirri daşıyır, hərbi sirri, xidmət sirri daşıyır. Hansılar ki qətiyyən nə şifahi, nə yazılı şəkildə. Fərid bəy, üzr istəyirəm, çox çox üzr istəyirəm. Bir dəqiqə fikrinizi yaddan çıxartım. Bir sual verim. Mənim özüm üçün bu qaranlıqdır. Bu uşaqlar. Buyurun, buyurun. Sizin də hərbisiz, siz həm də o məxfi işlərlə məşğulmusuz deyə onu gedib bilərsiniz yəqin. O deyək ki, Hilal Nəcəfovu çağırıblar dindirməyə. Ona bir cinayət hadisəsində sual verirlər. O, xüsusilə o məxfi dövlət sirlərini açmaya bilərdimi? Susa bilərdimi? Və niyə danışmıyor ümumiyyətlə onları? Qurban bəy, ondan onu heç kim istəməyib. O məlumatları heç kim istəyə bilməz. Elə deyək, mən də dindirilmişəm, məndən də ifadə alınıb. Şifahi qayda, hansısa qayda bizim fəaliyyətimiz barədə müəyyən suallar verilib. Nəinki yazılı, hətta şifahi belə mən bunları deməmişəm, deməyə belə çəkinmişəm, heç kimə etibar etməmişəm. Nəinki şifahi, sən bunu yazılı yazasan, bu ictimai qayda hər kəsin gözünün qarşısında oxuna, düşmənin istintak komitəsi, daha doğrusu düşmənin hükumət orqanları hamısı bunu dinlədilər. Öz formularlarında, öz sənədlərində artıq möhtəbər mənbənin məlumat kimi öz qeydlərini apardılar, öz yuxarı rəhbərlə mərzilər etdilər və əməliyyat sonrasında müvafiq dəyişiklər də elədilər və onun əsasında bizim nəyimiz var, nəyimiz yox deyə növbəti satın almalarda müvafiq işlər görəcəklər. Mən çox ümid edirəm ki, Müdafiə Nazirinin Dövlət Mühafizə Xidməti bununla bağlı araşdırma aparacaq, xüsusi təhlükəsizlik baş dərsi araşdırma aparacaq, hüquq idarəsi müvafiq tədbirlər görəcək ki, nə üçün belə bir ifadələr Hilal Nəcəfovun deməli, öz istintaqa verdiyi ifadəsində əksini tapıb. Kifayət qədər ciddi məlumatdır. Mən inanıram ki, müvafiq orqanlar tərəfindən də araşdırmalar aparılacaq. Qətiyyən istimailəşdirmək olmaz, qətiyyən bu barədə danışmaq olmaz. Bu dəhşətli bir şeydir. Mən sizə deyim ki, Azərbaycan tarixində bundan sensasiyalı məlumatlar yoxdur. Mən açıq sizə deyirəm. Hilal Nəcəfov bunların əvəzinə yaxşı olardı ki, tərtərişində rolu barədə danışardı. Hə, orada adlar çəkilir onun zabitləri, kim nə iş görüb, cihaz nə vaxt gəlib gedib. Bəli, cihazın çıxdığı gün tarixi nə qədər bəllidir, cihazların, dinləmə cihazların, hara quraşdırılıb, necə quraşdırılıb bəllidir. Cihazlar qaydanda yaddaş qurulları üzərində olmayıb, gətirən yoldaş yaddaş quruluğu üzərində olmadığı barədə raportla öz komandirə müraciət edib, hamısı qeydiyyatlar durur, yaddaş qurulları heç bir halda məhv edilməyib. Yəqin ki, böyük ihtimallar o öz rəisinə, Hilal Nəcəfov öz rəisinə həmin qurulardakı məlumatları təqdim edib. Və çox maraqlı məqam bilirsiniz nədir burada? Heç bir orqan bilməyib ki, orada çox sayda generallar, ölkənin müxtəlif qurumlarına ora cəlb olmuş generallar bilməyib ki, deməli, orada gizli çəkiliş var. Orada gizli çəkiliş var. Gizli çəkiliş yəni kim tərəfindən? Müdafiə Nazirinin Kəşfiyyat Baş İdarəsi tərəfindən. Bilməyiblər? Xeyr. Cihazlar xəlbət quraşdırılıb, onlar olmadığı vaxtda quraşdırılıb və xüsusi yerlərdə quraşdırılıb. Heç kim bilməyib ki, onların orada bir yüz görüntüləri, səsi və ya hərəkətləri qeydə alınır. İndi o çəkilişlər haradadır? Yaddaş qartlar haradadır? Mənim bu arada məlumatım yoxdur. Mən inanıram ki, deməli, iş ayrılıb, generallarla, mən əminəm ki, Hilal Nəcəfovun adları çəkdiyi bütün şəxslər istintaqa dəvət olunacaqlar. Çünki ayrıca iş aparılır. Bunlar da hamısı bununla bağlı məsuliyyət daşıyırlar və tədbirlər də görüləcək. Fərid bəy, açıq deyim ki, mənə açıq deyim ki, baş prokurorluqda bir hörmət elədiyim o qrupda olan müstəntiq yoldaş vardı. O məndən xahiş elədi dönə-dönə ki, bəs ifadələrdəki müəyyən məsələlərimi efirə verməyim. Çünki problem yaradır bütün respublika üçün. Mən dedim baş üstə.
Yani orada da bu məsuliyyəti dərk edən kifayət insanlar var, başa düşürlər. Amma bu o müstəntiqlərin günahı deyil ki, ya Qasım Əhmədov ya başqasının günahı deyil ki, general tüpəsi daşıyan bir adam gözünü yumub ağzını açıb nə işdi danışsın. Müstəntiq ona deyə bilməz ki, danışma. Adam danışır. Müstəntiq bilməyə bilər hətta ki, açıqdır mən sizə deyim. Müstəntiq bilməyə bilər, prokuror da bilməyə bilər ki, bunun dediyi dövlət sirridir, hərbi sirridir yoxsa yox. Bunu hərbi sözü bilməlidir. Elə deyil mi? Bəli. Bəli, burada şəxsi məsuliyyət var artıq. Və bir də Qurban bəy icazə verin. Deməli, dörd orqan tərəfindən bircə bəyanatla. Həmin bəyanat həmin orqanların mətbuat xidmətləri səviyyəsində də verilə bilərdi. Yəni, burada həmin orqanların rəhbərlərinin şəxsi imzası da olmaya bilər. Yəni, bu cür, belə bir əvvəlki dövrlərə mən müqayisə eləmək istəyirəm. Belə biz şeylərlə rastlaşmışıq oxşar hallarla ki, bircə həmin mətbuat xidmətləri səviyyəsində hansısa bəyanatlar verilir. Təbii ki, burada birləşdirici bir fiqur var. Deməli, orada belə problemlər baş verib, belə deyək, belə bir rəy yaradılıb, forma yaradılıb. İlkin məlumatlar, bilmirəm, ölkə administrasiyada və ya aparatda kimsə təqdim olunub, həmin şəxsin göstərişi ilə digər orqanlara deyilib ki, gedin müdafiə nazirinə kömək edin. Gedin müdafiə nazirinə kömək edin. Yəni, bütün orqanlarda müdafiə nazirindəki həmin o çətənin dəstənin oyuna düşüblər. Bu işin əsası budur. Bu mənim gəldiyim nəticədir, bu xidmət dövründə gəldiyim nəticədir, bu deməli, aparılan işin keçirdiyim görüşlərdən, eşitdiyim informasiyalardan gəldiyim nəticədir. Bu başqa bir adı ola bilməz bunun. Bu qayda olub. Hansı qayda? Bir də təkrar edin zəhmət olmasa. Deməli, Müdafiə Nazirliyində düşmənə işləyən hərbi qulluqçu olması barəsində rəy formalaşdırılıb, bir neçə hərbi qulluqçular öncədən, tərtər işindən öncədən çağırılıb, incizləyib, onların yox, məsələ, başqa şeylədir. Rəyi kim formalaşdırır? Bir əsas olur. Rəyi kim formalaşdırır? Rəyi formalaşdıran? Əsas, bu işin ümumiyyətlə əsas təşkilatçısı kimdir? İdeya babası kimdir? Mədəz Sadıqovdur. Baş qərargah. Siz bu qənaətdəsiniz də? Ətrafına yığdıqları. Onda başqa bir... Siz bu qənaətdəsiniz ki, bunu eləyən Nəzmədin Sadıqov olub da, müəllif olub. Bəli. Onda ikinci bir sual çıxır ortalığa. Müdafiə Naziri Zakir Həsənovun istər rəsmi baxımdan, səlahiyyət baxımdan, istər də faktiki imkanlar baxımdan bunun qarşılamaq imkanı olubmu? Olubsa niyə qarşısını almayıb? Müdafiə Naziri olaraq onun buna imkanı olmalı idi. Və niyə almayıb? Çünki söz sahibi deyildi. Söz sahibi deyildi. Çox maraqlıdır. Bəli. Ordunun yiyəsi Nəzmədin Sadıqov idi. Mən bunu dəfələrlə, faktlarla efirdə demişəm. Biz Müdafiə Nazirinə bir dənə məlumat mərciləyə bilmirdik. Nəzmədin Sadıqov qoymurdu. Biz kim idi ki, Müdafiə Nazirinə deyək ki, hansısa fəaliyyət var? Onda... Yerində idi ki, Müdafiə Naziri. Cənab Mayor, onda başqa bir sual çıxır. Buyurun. Bu Nəzmədin Sadıqov, yəni o qədər böyük belə yüzə malik idi ki, dörd dövlət orqanını bir araya gətirib məcbur eləmişdi ki, 2017-ci mayanın 7-sində durub bəyanat versinlər. Xeyr, Nəzmədin Sadıqov hansısa deməli, böyük ehtimalla görüntüləri təqdim edib ölkə rəhbərində kimlərəsə, həmin şəxslər isə, həmin şəxs və ya şəxslər həmin orqanlara müdafiə nazirinə kömək edin deyə bir komanda verib, göstəriş verib. Bunun əsasında digər orqanlar hadisə yerinə gəliblər və bircə bəyanat, mətbuat xidmətləri səviyyəsində bircə bəyanat olub. Sizcə o adam kimdir sizcə? Kim ola bilər ki, o dörd orqanı? Bilmirəm, o barədə mənim həqiqətən məlumatım yoxdur. Bir dənə sual verim zəng etmişkən. Burada Hilal Nəzəfov deyir ki, mənim orada işçilərim işləyirdi. Hilal Nəzəfov işçilərin onun xəbəri olmadan ora göndərə bilərdilərmi və ya da ona kim əmr elə bilərdi? Onun o zaman birbaşa komandir kim olubdu ki, ona əmr versin ki, işçilərini göndər filan sahələrə? Qurban bəy, bizim efirdə, Azərbaycan efirində o qədər informasiya olub zamanında. Mən də dəfələrlə bununla bağlı danışmışam. Artıq hadisələr başqa bir istiqamət alıb, daha bir ciddi bir istiqamət alıb, artıq nəticələr görünməyə başlayıb. Bunu bir daha buradan qeyd etmək istəyirəm ki, həmin dövrdə mən həmin idarədə olmuşam, Hilal Əzəvov yeni təyin olunmuşdu. May ayının ilk günlərində hər səhər həmin Cəfər Seyidov və Hilal Əzəvov Nəzmədin Sadıqovun qəbuluna gedirdilər otağına, təlimat alırdılar, gəlib qarapajerlərinə oturub hadisə yerinə gedirdilər. Hər səhər. Bəli. Çox maraqlıdır. Siz bildiniz bu məlumatları vermişsiniz ifadənizdə?
Təbii ki, təbii ki, bu barədə istintaqında, dövlətində məlumatı var zamanında. Təşəkkürlər. Başqa deyəcəyiniz? Xeyr, Qurban bəy, sadəcə ola qoşula bilmədim. Mən neçə gündür bunları izləyirəm, əsəblə izləyirəm, təkcə mən yox. Bu sahədə xüsusi məktəb keçmiş 2 bin adamlar izləyir. Yəqin ki, kimlərsə bu 2 bin adamlar yox, tankçılar və digərlər lazım idi ki, ordunun keşfə soyuqları rəhbəri etsin və bugünkü gülünc vəziyyət yaransın. Bu qədər. Təşəkkürlər. Açıq deyim ki, mən ordu rəhbərliyindən həm bu günləri vəzifədə olan bir general şəxsən danışıb bu barədə və bir neçə general, polkovniklər də hansılar ki, uzaqlaşdırdılar ordudan, ya istefa göndəriliblər müxtəlif bəhanələrlə, ya ilə ümumiyyətlə pensiya çıxıblar. Bir neçəsi zəng eləyib bu barədə öz fikirlərin əsas vətənlər, hörməti Fərid bəy, mənlə bölüşüblər. Açığı Hilal Nəcəfovun ümumiyyətlə özünün kimliyinə şübhələnməyə başlayıblar ki, bu adam niyə bu informasiyaları bu formada yayıbdır? Hətta onu deyir ki, doğrasaydılar belə, o nə baş prokurora, nə heç kəsə bu şey deməli deyildi. Çünki deyir, o dediyi məlumatların istintaq aidiyyatı yoxdur. Baş verən cinayətə bizim ordu birləşmələrinin fəaliyyətinə aidiyyatı yoxdur axı. Bir də nəyi necə izləmişik, hansı hərbistədə nə var, nə yox. Deyir, orada elə deyil, belə məxfi hərbistərin adını çəkib ki, o. Yuxumuza deyil, girməzdir ki, hansısa ləyəqəsi bir adam çıxıb bir şey deyə bilər. Qurban bəy, mən bu vaxtda danışmaq istəmirəm. Yəni, orada seçilən hərbistərin adları varsa, bu uzun müddətli fəaliyyətimiz olub, işimiz olub, əziyyətimiz olub, nəticəsində bunlar meydana çıxıb. Mən inanıram ki, müvafiq dəyişikliklər olmalıdır, müəyyən işlər gelməlidir ki, hazırda qeyd olmuş məxfi məlumatlar öz əhəmiyyət edirsin. Bir də mən bir məsələn də qeyd edim. Çox təəssüf ki, Müdafiə Nazirinin rəhbərliyi hazırda tərtər işində adı hallanan həmin o generallar, polkovniklər, vəzifə sahiblərini rütbədə, vəzifədə, ölkə başçısının fəxri fərmanına, sərəncamına çalmalar çalışırdılar ki, silahlı qüvvələrlə bərabər. Özlərini qorusunlar. Amma heç biri baş tutmadı. Bunu nə mənə deyiblər? Bunu nə mənə deyiblər? Mən hazırda Fərid bəy öz işlərə mən bir general vəzifəsi verilib. Az ki, heç bir işinə əlaqəsi yoxdur. Kimə verilib? 5 nəfər polkovnik general rütbəsi aldı. O ictimailəşdi. Bu barədə məlumatlar ictimai qaydada cəmiyyətə çatdırıldı. Amma əslində başqa siyahı getmişdi. Başqa şəxslər, general, general leytenant, ölkə başçısının fəxri fərmanı imzası ilə. Necə ki, vaxtı ilə Mayıs Bərxudarova general leytenant verdilər və ölkə rəhbərinin ölkə başçısına qarşı xoş olmayan fikirlər səslənməyə nail oldular. Bax, onu bu dəfə də eləməyə çalışırdılar. Bu dəfə İlham Əliyev imkan verməyib deyirsiniz? Müvafiq qurumdan sənədlər geri qayıdılıb və başqalarına şübhələrin verilməsi üçün ölkə başına təqdim olunub. Bilirsiniz, Qurban bəy, bəzi məsələlər ölkə başına qədər aşağılarda həll olur. Təbii, bilirəm. Prezidenti adlatmaq dünyanın istənilən ölkəsində mümkündür, problem deyil. Elədir. Təşəkkürlər, çox sağ olun, minnətdarım. Siz sağ olun. Sağ olun, Qurban bəy, təşəkkür edirəm sizə. Sağ olun. Çox sağ olsun, mən Azərfidim ailəsi adından Fərid bəyə təşəkkür edirəm. Çox vaxtında müdaxilə eləyib, müəyyən məsələlərə aydınlıq yatırdı.